Шановні харків'яни, минула чергова доба нашого спротиву російських. Харків регіонал дәүләт адміністраціясының рәһбәре Олег Сенегубов бу сабах özünün sosial media hesabında müraciət yayımlayıb. Адміністрация рәһбәре бу гәҗә Украина хәрбичләренең Изюма доğru хәрәкәт edən düşmənin böyük texnika və canlı qüvvə karvanını məhv etdiklərini bildirib. Həmçinin Olxovkada Ukrayna silahlı qüvvələrinin ərazinin təmizlənməsini tam başa çatdırdığını, 92-ci briqadanın əskərlərinin isə Rus əskərlərinin cəsədləri olduğu çuxur aşkar edildiyini bildirib. Lazovdan təxliyə davam edir. Artıq 20 minə yaxın insan oranı tərk edib deyə administrasiya rəhbəri sonda qeyd edib. Солдатами вчиняють. Продовжуємо далі евакуацію.